Hörmətli xanım sədir, hörmətli deputatlar. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna təklif edilən dəyişikliklərin xeyli hissəsi mütərəqqidir, qəbul edirəm. Əlilliyin bu şəkildə faizlə müəyyən edilməsində isə problemlər var. Ola bilsin ki, bu digər ölkələrdə özünü doğruldub. Bizdə isə bu bir korrupsiya və ədalətsizliyə yol aça bilər. Əlilliyin faizlə müəyyən edilməsi əyriliklərə və rüşvətxorluğa imkan yaradacaq. Deyək ki, birinin qaraciyəri yaxud hər hansı bir bədən üzvü ürək damarları deyək ki, 50% funksionallığa malikdir. Tutaq ki, pul verəcək, yazdıracaq 63%. Yaxud xəstəyə pul vermədiyi üçün, yəni rüşvət vermədiyi üçün 70% işləməyən bir ürəklərini 53% yazacaq. Yəni, bu faiz məsələsi bank faizləri kimi xalqı böyrü üstə də qoya bilər. Sabah bütün dünyanın həkimlərini yığıb gətirəsən ki, sübut edin ki, vəzifəli şəxs saxtakarlığa yol verib edə bilməyəcəklər. Deyəcək ki, mən müayinə edəndə 62% idi, yəqin gedib ya Lerik dağlarında, ya başqa bir dağda yaşayıb, suyunu içib, təbiət onu bərp edib. Yaxud gedib, bilmirəm, molliyə dua yazdırıb, özünü müalicə elətdirib, indi olub 30%. Yaxud 65%-lik insana əksinə 60% yazacaq. Söhbət bir faizin xariqələr yaratmasından, yaxud evlər yıxmasından gedir. Biz o dərəcədə inkişaf etmiş insan kapitalına malik deyilik ki, bir faizin insan həyatına qərar verdiyi şəffaflığa gedək. Bunu edə bilsək, sizlərə əmin edirəm ki, növbəti il Danimarka olarıq. Bizim millətimiz yaradıcıdır. Amerikanlar deyir ki, hər çıxılmaz vəziyyətdə 3 çıxış yolu var. Bizimkilər başlarını işlədəndə ən azı 10 çıxış yolu tapırlar. Bu xalqı 1%-in əsrinə çevirmək lazım deyil. Şikayətlərin əlindən cənab deputatlar darvazadan çölə çıxıb maşınlara da otura bilməyəcək, bunu biləsiniz. Əlilliyin təyinat məsələsini başqa cür, bəlkə də iki hissəyə, bir neçə hissəyə bölmək lazım olardı. Görünən və təsbit olunan əlillik, bura bədən orqanlarının itirmiş şəxslər daxildir. Bir də daxili xəstəliklər ucbatından verilən əlilliklər. Ən çox incitmələr gözlə görünə bilməyən xəstəliklər ucbatından olacaq. Belə düşünürəm ki, bütün bədən üzvlərini itirməyən şəxslər üçün əlillik almaq çətinləşdirilir. Digər bir məsələ, əlillik 31%-dən yuxarı başlayır. Orqanizmin funksiyalarının 10-30% itirilməsi zamanı əlillik təyinatı aparılmış. Amma 30% orqanizmin funksionallığını itirən şəxsi 100% funksionallığı ilə bərabər tutmaq nə dərəcədə ədalətli olacaq? Pensiya və müavinət verilmirsə, onlar üçün nələrsə düşünülməlidir. Bu şəkildə biz özümüzə sosial dövlət deyə bilmərik. Belə şəxslərin ən azından işə götürülməsində, təhsil almasında, kredit almasında, özünü məşğulluq proqramlarına cəlb olunmasında bir üstünlüyü olmalıdır. 30% insan bədənini, 30% insan bədəninin üçdə biridir demək olar ki. Valla mənə belə gəlir ki, bu bir çox insanlara yazıq olacaq. Və mənim bu çıxışım heç də əhalinin Sosial Müdafiə Nazirliyini tənqid kimi qəbul olunmasın. Mənim onlarla çox yaxşı münasibətim var. Elə bugün də onlara yazdığım və cavab aldığım indi 5 məktubu elə burada tanış oldum, oxudum. Yəni, çox gözəl iş münasibətimiz var həm nazirlə, həm də nazirin müavinləri ilə. Sadəcə olaraq mənim deməyim bundan ibarətdir ki, bax, bu 1% məsələsinin əsiri olmaq və 1%-ə şəffaflığı bağlamaq kifayət qədər ciddi problemlər yaradacaq. Çünki 1% ilə, deyək ki, 2% arasında fərq demək olar ki, yoxdur. 61-dir, 60 yazacaq. 1%-in qurbanına çevirəcək. Yəni, bu kifayət qədər qeyri-şəffaflığa yol açmaq üçün bir imkanlar yaratmaqdadır. Təşəkkür edirəm, xanım sədir.